Assalamu aleykum. Şirk nədir? Bu haqda ayə belədir. Şübhəsiz, Allah ona şərik qoşulmasını bağışlamaz və ondan başqasını istədiyinə bağışlayar. Bu ayənin mənası odur ki, əgər hər hansı bir nəfər Allaha şirk qoşmasa, Allah onu bağışlayar. Şirk etməyən kəs bu günahdan başqa böyük günah olsa belə etsə, istədiyinə bağışlayar. Təsəvvür edin ki, bir böyük günahı olan şirki etməməklə Allah bizim başqa böyük günahlarımızı bağışlayacaq və ya bağışlayar ayəyə əsasən. Çünki ayədə Allah iradə edir və Allahın iradəsi ilə insanın iradəsi eyni deyil. Allah ki, bir şeyi iradə edər, o iş tamamlanar, yerinə yetər. Amma insanda isə belə deyil, o yerinə yetməyə də bilər. Əgər şirk etməmək bu qədər asan məsələdirsə, onda dünyada demək olar ki, heç bir nəfərdə şirk eləyən adam yoxdur. Dünyada bütün insanlar və müsəlmanlar bir yaradılışa inanır. Və heç kəs demir ki, bəli, bu Allahdan başqa yanaşı bir Allah daha var. Çünki şərik deyəndə ağlımıza gələn ilk şey ikinci Allahın və ya Tanrının olmasıdır. Düzdür, bu da şirk sayılır. Amma əslində isə ayədə deyilən şirk tamamilə başqadır. İmam Baqir əleyhissalam bu barədə belə deyir. Təfsir ayəşi, cild 1, səhifə 272-də. Şirkdəki məna İmam Əlinin vilayətidir. Şirk edən kəslər İmam Əlinin Peyğəmbərdən sonra ilk xəlifə bilməyən kəslərdir. Necə ola bilər ki, 124 min Peyğəmbər bir-birinin ardıca xəlif olaraq seçilir və heç kəs buna etiraz etmir, amma bunu qəbul edir. Və hər bir Peyğəmbər də özündən sonra Allahın göstərişi ilə və ya əmri ilə növbəti xəlifi, rəhbəri təyin edir. Sıra Muhammed Peyğəmbər salavatullaha gələndə isə insanlar səs vermək yolu ilə xəlifəni və ya rəhbəri təyin etmək qərarına gəlir. Çox maraqlıdır. Muhammed Peyğəmbərdən bu ayə barəsində soruşanda belə cavab verir. Fəqih cild 4 səhifə 495. Bu ayə məndən sonra əlini xəlif bilib və onun yolu ilə gedənlərə aiddir. O kəslər ki, İmam Əlinin vilayətinə şərik qoşmazlar. Yəni, məndən sonra onu özlərdə başçı bilərlər. And ola Allaha, yalnız bizim şiələr qəbirdən çıxdığı vaxt La ilahə illallah, Muhammədən Rəsulallah, Əliyən Hüccətullah deyərlər. Yusif surəsi bu haqda belə deyir və onların çoxu Allaha ancaq şərik qoşaraq iman gətirərlər. İnsanların çoxu Allaha şərik qoşaraq iman gətirər. Ayə deyir. Fikir verirsinizsə, Allah demir onlar iman gətirməzlər və ya gətirmirlər. Deyir onların çoxu şirk qoşaraq iman gətirərlər. Yəni, özlərindən rəhbər, xəlif seçərlər və bununla yanaşı mənə də iman gətirərlər. Yəni, insan oğlunun əksəriyyəti nə qədər də özün günahdan saxlasa, yenə mənə şirk qoşaraq iman gətirər. İmam Sadiq əleyhissalam bu barədə belə deyir. Kafi cild 2, səhifə 292. İnsan şeytana tabe olar. Və bunu bilməz. Ən böyük günah olan şirki edər. Sonda isə müşrik olar. Allaha şirk etməyənlər yalnız Allahdan olan bütün rəhbərləri qəbul edib və tabe olan kəslərdir. Necə hər müsəlman 124 min peyğəmbəri, ilahi rəhbəri qəbul edir, eləcə də onlardan sonra ta axirətəcən seçilən 12 rəhbəri də qəbul etməlidir. Əks halda Allaha şirk qoşaraq iman gətirənlərdən olar. Niyə görə Allah şirki bu cür müəyyənləşdirir? Allahın rəhbərinə, əhl-i beytə
şəriklik qoşmaq onu bildirir ki, əgər sən əhl-i beyti tanımadan Allahı tanımağa çalışsan, başqa yollarla bunu edəcəksən və ya başqa vasitələrlə Allahın təyin etmədiklərin özünə rəhbər bilib, onun elmin öyrənərək və ya başqa yollarla Allahı tanımağa çalışacaqsan və beləcə sən başqa bir tanrıya iman gətirəcəksən və onu Allah biləcəksən. Belə olan halda isə şərik qoşacaqsan. Və bu nəticəyə əsasən, yalnız şiələr Allahdan olan imamları, rəhbərləri qəbul edib, Allaha şirk qoşmadan iman gətirərlər. Və ayədə istifadə olunan istədiyinə bağışlayar kəlməsi yalnız şiələrə aiddir. Çünki Allah bizə vəd edib və qiyamətin vahiməsindən də qoruyub. Ayə bu haqda belə deyir. Qiyamət günü o böyük vahimə onları kədərləndirməz və mələklər onları qarşılayar və belə deyərlər. Bu sizə vəd olunmuş həmin o gününüzdür. Vəssalamun aleykum və rəhmətullahi və bərəkatuhu.